keçəyə torpağın daşın, dur qalmış gəlinin gözünün yaşı. Bəs necə qurucun kəsib qocalı, söyləsən bu dərdin dağlardan ağır, namədən yoluma daş tutuladır, dağıldığın kətbəcən çatır bacadır, bəs kimdən dindiyin kişi qocalı. Od yağdı el düşdü küyə təşvişə, nalələr fəryadlar dirəndə əşə, Allah da baxmadı. Titrədik biz əsim əsim xocalım. Uyuyan kəsləri yuxudan ayıl, qəlbimdə alışan həsrəti soyul, qayıb sən yenidən özünə qayıb, bu sevinç qoy olsun bəsim xocalım. Nə göstərək vətən eşqi ilə canlı torpəqə qurban eylədi, ən uca zirvəyə ucaldıb adın, dillərdə adını dasta eylədi. Bir nəfəs gəzirdi, bir canə sildi, min kərə uzaldı vətənin başı, bir şəhid məzarı, min xatirədir, nələr çəkməkdi vətənin başı. Unudum, çeşmə çəkdi dünələr, unudum, vatanıza ölənlər, bu vətəni paramparça edənlər, günahının cəzasını alacaq, torpağımız bir günə qat olacaq. Oğlum deyir, qızım deyir abayı, cavarmağın çəkilsin yalayı, köksündə deyir, Bir zaman vətənə